Əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazı qəsəbəsində çox əlimyandı bir qiymətə satışa çıxarılan bir həyət evi sizə təqdim edəcəm. Əzizlərinə çatdırmaq istəyirəm ki, yəni bu video silinənədək, yəni bu ev satışdadır. Yəni nə vaxt görsəsi videosu silinib, deməli onda satılıb. Yəni bəri başdan qeyd edirəm, kreditlə satılmır, nağd satılır. Yəni qiyməti 9000 manat endirilib. Bax gördüyünüz bu gözəl ev 44000 manata təklif olunur. Bağ gördüyünüz kimi hörmətli izləyicilərimiz bu formada həyətiyə sahəsi var. Yəni qeyd etmək istəyirəm ki, çox təcili satılır. Yəni 44.000 manata qeyd olunub ilkin qiymət olaraq. Yəni aşağı az bir summada aşağı endirmək mümkündür. Bağ gördüyünüz həyətdə belə bir bücətqası var. Yəni şəxsi fikridir. Hörmətli izləyicilərimiz, bu qiymətdə Masazur qəsəbəsində, yəni Sot yarımda 70 kvadratda olan bir həyət evləridir. Gördüyünüz, bax bu gözəl bu formada xarici görünüşü var. Yəni həyətinə, yəni həyətyanın səsinə tək bax bu hissəyə, iki maşın tam sərbəst daxil ola bilər. Yəni evin görünüşü də göz qabağındadır. Yanına, arxasına keçmək mümkündür. Yəni evin də 20 metrliyinə hörmətli izləyəcəyimiz marşrut xətlərə keçib. Və daxil oluruq evin qaraq hissəsinə. Və xam bu formada qarajı var. Yəni qarajın içi də tam ət daşla döşənilib. Bax bu hissəni də ev kimi nəzərdə tutmaq olar. Yəni qeyd etmək istəyirəm ki, bu qiymətdə belə bir ev yoxdur hal-hazırda. Baxın bunlar izolyasiya olunub ki, yəni tam rahat şəkildə evin qızması başa çatdırılsın. Bax gördüyünüz bu hissədən buranı bağlayıb buranı qaraj, buranı bir otaq kimi istifadə etmək mümkündür və aşağıda burada da 2, daha doğrusu 3 dənə təmirsiz otağı var və buranda digər məqsədlər üçün istifadə etmək mümkündür. Hörmətli izləyicilərimiz, bir daha da vurğulayıram, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Bu ev həqiqətən əlimiyandı, düşmə bir variantdır. Yəni əslən bu formada, bu dizaynda ev axtaranlar üçün çox gözəl bir şansdır. Yəni həyətan sahəsini sizə ümumi olaraq təqdim edirəm. Baxın, evin xarici görünüşü də bu formadadır. Evdə yəni hal-hazırda yaşayış yoxdur. Və qalxacaq evin İcənə qalmamışdılar. Əvvəl qeyd etmək istəyirəm ki, bax bu y yandan tam arxasına fırlanmaq mümkündür, hörmətli izləyicilərimiz. Arxasına fırlanmaq mümkündür. Yəni kiçik yenilənmə işləri edib, yəni bu evi gözəl bir görünüşə gətirmək olar. Və daxil oluruq evin dəhlizinə. Gördüyünüz kimi bu formada təriqə dəhlizi var. 3 otaqdan ibarətdir, hörmətli izləyicilərimiz. 3 otaqlıdır. Və burdan bana çıxış qoyulub. Daxil oluruq evin belə bir qonaq otağına gördüyünüz kimi kombi aparatları qoyulub. Yəni çox güman ki, bunlar çalışacaq. Bax gördüyünüz kimi bu formada belə bir qonaq otağı var. Bu formada qonaq otağıdır. Yəni divar kağızları da normaldır. Yəni yenisinə ehtiyac yoxdur. Və dəhlizdən növbəti daxil olacağımız otaq mətbəxidir. Baxın bu formada mətbəxi var bu formada mətbəxdir. gördüyünüz kimi. və mətbəxdən daxıx uğuruq ikinci otağına yataq otağıdır. Və bu formada yataq otağı var. Hörmətli izləyicilərimiz, həqiqətən almağa dəyər. Yəni 44.000 manata bu formada demək olsun ki, 5 otaq. Yəni kisət torpaq sahəsinə yaxın, marşrut xəttinə yaxın. Baxın, bax burada da arxa tərəfində də tam yeri var. Marşrut xəttinə yaxın, gözəl bir altı qaracını həyət evidir. Yəni bu imkanı əldən verməyə dəyməz həqiqətən. Yəni bu e, stobda ev axtaranlar üçün çox əlverişli bir şansdır. Və burada burada belə bir növbəti yataq otağıdır. Gördüyünüz kimi 3 otaqdır və aşağıdakı otaqları da təmir eləsəz 6 otaqlı bir evdir. Və hörmətli izləyicilərim, burada tam otağıdır. Gördüyünüz kimi, yeni aksessuarlar bu formadadır. Yəni qiymətinə görə, bugünkü bazar qiymətinə görə çox əla bir qiymətdir. İzlədiyiniz üçün təşəkkürlər. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Çox düşmə bir variantdır. Əgər bu formada, bu dizaynda ev axtarırsınızsa, bu ev